Nazirlər Kabinetinin sonuncu toplantısında dövlət başçısı İlham Əliyevin ölkədə bankların əhaliyə yalnız istehlak krediti verməsi barədə tutduğu irad hələ də müzakirə mövzusudur. Banklar prezidentin iradından nəticə çıxarmağa çalışırlar. Milli Bank isə bankların biznes kreditlərinin həcmini artırması üçün addımlar atmağa başlayıb. Komersiya banklarının biznes deyil, daha çox istehlak kreditlərinə meyil etməsi Mərkəzi Bankın da diqqət mərkəzindədir. Mərkəzi Bankdan bildirirlər ki, bankların istehlak kreditləşməsinə olan maraqlarına baxmayaraq, bu kreditlərin bankın kredit portfelindəki payı 25-26% dərəcəsi arasında dəyişir. Bankların daha çox istehlak kreditləşməsi aparması prosesi xeyli müddətdir. Mərkəzi Bank tərəfindən izlənilərək bu sahədə aktivliyin aradan qaldırılması üçün artıq bəzi addımlar da atılıb. Görülən tədbirlər nəticəsində istehlak kreditləri üzrə artım templəri 2 dəfəyə yaxın azalıb və Mərkəzi Bank bu sahədə apardığı islahatları davam etdirəcək. Bu ilin əvvəlində deyək ki, avtomobil kreditləşməsinə əlaqədar yeni qaydalar gətirildi. Bütün bunlar ona gətirib çıxarıb ki, deyək ki, avtomobil kreditləşməsi çox səngidi və portfelin qalığı deyək ki, həcmi bir 10%-ə qədər azalıb təkcə bu ilin əvvəlində. Baş direktor komersiya banklarının istehlak kreditlərinin verilməsinə olan marağının səbəblərini də izah etdi. Bugün kredit portfelinin orta faiz dərəcəsinə baxsaq, təqribən bu 14-15% arasında dəyişir. Biznes kreditlərinin üzrə orta faiz dərəcəsi isə bundan da aşağıdır. Yəni, biznes kreditlər təqribən 12-13% ilə orta hesabla təklif olunur. Şübhəsiz ki, istehlak kreditləri üzrə faiz dərəcələri daha yüksəkdir. Keçirdiyi son müşavirədə dövlət başçısı İlham Əliyev də özəl bankların istehlak deyil, iqtisadiyyatın real sektoruna qoyulan biznes kreditlərin verilməsinə üstünlük verməmələri ilə bağlı irad bildirmişdi.